Slovakiyanın baş naziri Robert Fico və ABŞ prezidentliyinə namizəd Donald Trumpa qarşı sui-qəsd cəhdlərindən sonra Serbiya prezidenti Aleksandr Vučiçə təhlükə yaranıb. Bu barədə Serbiyanın baş nazirinin müavini Aleksandr Vulin RIA Novosti-yə müsahibəsində bildirib. Stat: Cənab Fico-ya daha sonra Trumpa qarşı cəhd olanda mən prezident Vučiçə hazırlaşmağı dedim. Çünki Rusiya-Ukrayna müharibəsinin sülh yolu ilə həllinin tərəfdarı olanların başına nəsə gəlir. Kimsə onlara atəş açır. Statın sonu. Vulinin sözlərinə görə Vučiçin həyatı Serbiyanın hərbi neytrallığını dayandırmasını, Rusiyaya qarşı sanksiyalar tətbiq etməsini, Kosovanın müstəqilliyini tanımasını və Bosniya və Hersegovinadakı Serb Respublikasından əl çəkməsini istəyənlər tərəfindən təhlükə altındadır.